رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا، أما بعد. محترم قرداشلار، اللهم إذن إلى ticaret fəslinin, ticaretin əhkamlarına başlamamışdan öncə yani hər birimizə mühüm olan müminin halal ruzini necə qazanmasının yollarına nəzər salaq və ilk öncə öz nəfsimə və sonra da sizlərə Allah subhanahu və teala'dan layiqincə qorxmağı tövsiyə edirəm. Çünki təqva hər bir xeyrin açarıdır. Allah subhanahu ve teala buyurur ki: "Omen yettakillaha yec'al lehu mahraca." Kim Allah'tan korkarsa Allah subhanahu ve teala ona çıkış yolu açar. Yani her bir çetinlikten ona çıkış yolu açar. "Ve yerzuquhu min haythu la yahtasib." Ve hiç gözlemediği yerden ona ruzi kapılar açar. Ve bugünkü mevzumuz da ruzi hakkında. Yani ruzinin, halal ruzinin kazanmanın yolları. Peygamber sallallahu aleyhi ve selleme soruşulur ki: "Eyyül kesbi a'zam?" "Eyyül kesbi atyab?" Yani en güzel ruzi hansıdır? Yani en güzel, en yaxşı kazanılan ruzi hansıdır? Peygamber sana sual verilir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Amelur raculi biyedihi." Kişinin, insanın öz emeğiyle, öz eliyle kazandığı ruzi en hayırlı ruzidir. Ve sonra buyurur ki: وَبَيْعُ الْمَبْرُورِ Kabul olunan ticaret. Yani bunu da inşallah, yani bu ne demektir? İnşallah onun tefsiratına gelecek. Sadece kişinin öz eliyle, öz emeğiyle kazanması tabii ki mühimdir. Necə ki Peygamber sallallahu aleyhi ve sellem Buhari'de gelen bir hadiste buyurur ki: مَا أَكَلَ أَحَدٌ طَعَامًا hayran min en ya'kula min amali yadihi. Bir insanın kazandığı ruzinin en hayırlısı, kazanacağı olan ruzinin en hayırlısı onun öz emeğiyle, öz eliyle kazandığı ruzidir. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem Davud aleyhisselam misal çekilir ki: "Ve kana Davud aleyhisselam ya'kulu min amali yadihi." Ve Davud aleyhisselam öz elinin emeğiyle, öz kazancıyla yerdi. Yani özünün eziyetiyle yerdi, ruzilenerdi. Tabii ki sebepten tutardı. Ve bu da mühimdir ki insan sebeplerden tutsun ve çalışsın, gözlemesin ki kiminse, kimdense nese ona gelsin ve çalışsın ki bu peygamberlerin ve sahabelerin yoludur ki insan çalışsın öz emeğiyle. Allah subhanahu ve teala ilk önce şükretsin ki ona nimetler verip, el nimeti, ayak nimeti ki onları Allah subhanahu ve teala o insana nasip edip ve bunun da karşılığında ruzi babından da çalışmalıdır. Çalışmalıdır ki öz emeğini, öz ailesini özü kazansın. Ve sonra hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Vebey'ül mabrur." Bey'ül mabrur burada nedir? Kabul olunmuş ticaret. Budur ki alimler bunun təfsilatında getirirler ki orada insan sattığı ve aldığı her bir şeyde beyan etmelidir. Yani bunun her bir eybini alıcıya, müşteriye bunu beyan etmelidir. Her bir nöksanını buna hatırlatmalıdır. Çünkü bu bunun boynunda olan vacibdir, haktır. Ve yalan danışmamalıdır. Ve gış etmemelidir. Gış nedir? Peygamber sallam deyir ki: "Mən gışşənə fəleysə minnə." Kim gış edərsə bizdən deyil. Gış da odur ki, insanın yalanı sadəcə gizli şəkildə, örtülü şəkildə etməsi. Deyək ki, malının xeyirlisini, gözəlini, gözə batanını üzə qoyaraq pisini altda gizlətməsi. Və müştərinə, müştəriyə beləcə müştərini aldatması, gış etməsi. Və
Peyğəmbər (s.ə.s) hədisində buyurur ki, mən qaşşənə fələysə minnə, kim qış edərsə, aldadarsa, bu şəkildə bizdən deyildir. Və möhtərəm qardaşlar, Peyğəmbər (s.ə.s) həmçinin bu haqda buyurur ki, Əl-bəyyənu bil-xiyyəri mə ləm yətəfərraqa, alıcı ilə satıcı ixtiyar sahibidir. Nə vaxta qədər? Məclisdən ayrılana qədər. Deyək ki, bir məsələdə müştəri ilə alıcı arasında alqı-satqı var. Təbii ki, bu məsələlər təfsilatı ilə əhkamlarda, keçəcəyimiz əhkamlarda qabaqda gələcək. Sadəcə, hədisdə gəldiyi kimi, müştəri ilə satıcı bir şeyi satmadan öncə bir məclisdə ittifaq edirlər. Aldım və satdım. Və artıq o məclisdən qalxdıqdan sonra onların ixtiyarı yoxdur ki, desin, mən satmıram və yaxud da ki, qarşı tərəf desin ki, mən almıram. Peyğəmbər (s.ə.s) buyurur ki, Əl-bəyyənu bil-xiyyəri mə ləm yətəfərraqa. Hədis Buxarədə Müslümdə gəlir. Alıcı ilə satıcı ixtiyar sahibidir, nə qədər ki, məclisdən ayrılmayıblar. Və sonra Peyğəmbər (s.ə.s) buyurur ki, İn sadəqa və bəyyənə burikə ləhumə fi bəyəhimə. Əgər doğru danışarlarsa və malda olan, yəni hər bir qüsurlar bəyan edərlərsə, Allah subhanəhu və tealə onların ticarətinə bərəkət verər. Və sonra buyurur ki, وَاِنْ كَذَبَ وَكَتَمَ مُحِطَتْ بَرَكَتُ بِيْعِهِمَا Əgər gizlədərlərsə, yalan danışarlarsa, Allah subhanəhu və tealə o ticarətin, o alqı-satqının bərəkətini alar. Və Allah subhanəhu və tealənin bərəkəti aldığı bir yerdə heç bir xeyir gözləmək mümkün deyil. Əgər insan dünyada milyonlar belə qazansa, Allah subhanəhu və tealə ona bərəkət vermədikcə, ondan xeyir əldə edə bilməz. Və mühümdür ki, insan, mühtərəm qardaşlar, yəni nə alırsa, nə satırsa, ümumi ticarətin hər bir məsələsində hər bir şeyi bəyan etməlidir, yalan danışmamalıdır. Hətta malında olan nöqsanı ən xırda belə olsa, ən balaca belə olsa, kiçik belə olsa, onu verəcəyi insana gözəl şəkildə başa salmalıdır, xatırlatmalıdır. İstəsə alar, istəməsə almaz. Bəzən insan fikirləşir ki, şeytan ona vəsvəsə gətirir ki, sən bunu bəyan etsən, sənin bu malın satılmayacaq. Təbii ki, onun ruzini verən Allahdır. Allah subhanəhu və tealə hər şey Allahın əlindədir. Ola bilsin ki, o məqamda sən onu sata bilməzsən, ancaq Allah subhanəhu və tealə ondan xeyirlisini sənə açar. Necə ki, hədisdə gəlir ki, Mən tərəkə şeyən lilləhi əvvədəhu Allahu xeyran minhə. Kim Allah üçün bir şey tərk edərsə, Allah subhanəhu və tealə ondan xeyirlisini onun üçün açar. Bu hədis artıq ona cavabdır. Yəni, bir insan Allah üçün onun eybini xatırladarsa, hətta malı satılmasa belə, onun eyblərini tam şəkildə açarsa, bunu Allah üçün edərsə, Allah subhanəhu və tealə onun qat-qat əvəzini ona verər, necə ki, hədisdə gəldi. Yəni, bundan heç vaxt çəkinməsin. Şeytan ona vəsvəsə verməsin ki, bu mal sənin əlində qalar və yaxud da ki, müəyyən vəsvəsələrlə şeytan səni günaha aparmasın. Və beləliklə də malın bərəkəti getmiş olar. Bəli, çox insanlar görərsən ki, malı alarkən və satarkən yalandan and içirlər. Allah qorusun. Bəli, belə insanlara Allah subhanəhu və tealə qiyamət günü onları danışdırmaz. Onların üzünə baxmaz və onları təzkiyə etməz. Onların tərəfinə durmaz. Qiyamət günü, hansı ki, haqq hesab günü hər kəsin bir həsənətə ehtiyacı olduğu o gündə, bugün bu dünyada etdiyinin, o əməlin yalandan and içməyinə görə Allah subhanəhu və tealə sənin qiyamət günündə, o dəhşətli gündə sənin üzünə baxmaz, səni danışdırmaz və səni təzkiyə etməz. Və o günü düşünərək insan gərək etdiyi ticarətində, alışında, satışında və hər bir halında Allah subhanəhu və tealənin onu gördüyünü düşünsün. Və Peyğəmbər sallallahu aleyhi və səlləm yəni bu haqda çox hədislər bizə gətirmişdir. Sadəcə, yəni burada hər birisini biz xatırlaya bilmirik. Yəni əsaslarını
xatırlayırıq. Bu bab, bu fəsil çox böyükdür. Yəni, sadəcə mühüm mövzumuza uyğun olan hədisləri burada xatırlayırıq. Və insan hər bir halında düşünməlidir ki, əgər bu ticarəti mən necə edirəmsə, ilk öncə öz nəfsini o insanların yerinə qoymalıdır. Əgər bu əməl mənə olunsaydı, mən necə olardı? Məni aldatsaydılar, hansısa malın eybini mənə açmasaydılar, necə olardı? Necə ki, Peyğəmbər s.ə.v. buyurur ki, لَا يُؤْمِنُ أَحَدُكُمْ مَا يُحِبُّ لِأَخِيهِ لَا يُؤْمِنُ أَحَدُكُمْ Yəni, Peyğəmbər s.ə.v. buyurur ki, bir insan, bir kişi öz nəfsinə istədiyini mömin qardaşına istəmədikcə, kamil mömin ola bilməz. Sən o etdiyin o əməldə, satdığın o şeydə, ticarətində hər bir şey bəyan etməlisən, çünki sən özün də bunu tələb edirsən. Və hər şeydən öncə insan bilməlidir ki, ruzini verən Allahdır. Allah subhanəhu və tealə bu qapını, ruzi babını, ruzini heç kimə, heç bir mələkə, heç bir peyğəmbərə, heç bir insana, heç bir məxluqatına, məxluqatını vəkil tutmamışdır. Birbaşa ruzini Allah subhanəhu və tealə özü verir. Və insan da, qul da bilməlidir ki, ruzini verən Allahdır və hər bir halında Rəbbi ilə sadiq olmalıdır. Və Allah subhanəhu və tealə buyurur ki, يَا اَيُّهَا النَّاسُ اُذْكُرُوا نِعْمَةَ اللّٰهِ عَلَيْكُمْ هَلْ مِنْ خَالِقٍ غَيْرُ اللّٰهِ يَرْزُقُكُمْ مِنَ السَّمَاءِ وَالْأَرْضِ Ey insanlar! يَا اَيُّهَا النَّاسُ اُذْكُرُوا نِعْمَةَ اللّٰهِ عَلَيْكُمْ Allahın sizə olan nimətlərini xatırlayın. هَلْ مِنْ خَالِقٍ غَيْرُ اللّٰهِ يَرْزُقُكُمْ مِنَ السَّمَاءِ وَالْأَرْضِ Allahdan başqa göylərdən və yerdə sizə ruzi verən bir xaliq var mıdır? Vardır mı? Əlbəttə yoxdur. Və insan bunu bildikdə, bu ayələri dərk etdikdə düşünür ki, yəni, onun ticarətində, malında, satdığında, aldığında yalan danışmağa, gizlətməyə heç bir ehtiyac yoxdur. Çünki ruzini verən Allahdır. Necə ki, ayətlərdə gəlir. Və Həsənül Basri tabiinlərdən, məşhur tabiinlərdən birinə soruşurlar ki, Həsənül Basriyə onun dünyada nəyə görə zahid olduğunu, bu dərəcədə qəlbinin rahat olduğunu ona soruşurlar. Deyir ki, Əlimtu ənnə rizqi lən yəxudəhu qayri fatma ənnə qalbi. Və bildim ki, Allahın mənə yazdığı ruzini heç kim məndən almayacaq və ona görə də qəlbim rahat olur. Təbii ki, tək səbəbi bu deyildir. Yəni, müəyyən başqa səbəblər də var. Sadəcə ruzi babında Həsənül Basri bu gözəl misalı çəkir. Deyir ki, bildim ki, mənim ruzimi məndən qeyrisi almayacaq. Allahın mənə yazdığını mən, o mənə gəlib çatacaq və əmin oldum, rahat oldum, qəlbim rahat oldu. Və sonra Rəbbimiz buyurur ki, قُلْ مَنْ يَرْزُقُكُمْ مِنَ السَّمَاوَاتِ وَالْأَرْضِ قُلْ لِلَّهِ De ki, Peyğəmbər s.ə.v. deyir ki, de, göylərdə və yerdə sənə, sizə ruzi verən kimdir? Sual ver, kimdir? De ki, Allahdır. Təbii ki, bu, Allahın bizzat əlində olan, Allah subhanəhu və tealənin yəni, heç kimə vəkil tutmadığı və məxluqatından heç kəsi bu əmələ ruziləndirməyə heç kimə əmr verməyib. Yalnız bunu Allah subhanəhu və tealə birbaşa özü verir insanlara. Və sonra buyurur ki, وَمَا مِنْ دَابَّةٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللَّهِ رِزْقُهَا وَيَعْلَمُ مُسْتَقَرَّهَا وَمُسْتَوْدَعَهَا كُلٌّ فِي كِتَابٍ مُبِينٍ Yeryüzündə yaşayan elə bir canlı yoxdur ki, Allah subhanəhu və tealə onun ruzisini verməsin. Və təbii ki, bu əsaslarla qul bilməlidir ki, bu hədislərlə, O kifayət qədər ayətlərlə bilməlidir ki, əmin olmalıdır ki, ruzi Allahın əlindədir və Allah subhanəhu və tealə onu ruziləndirir. Və yalnız bəndənin, qulun üzərinə düşən nədir? Səbəblərdən tutmaq. Yəni,
müəyyən səbəbdən tutmaq və ondan sonra təvəkkül etmək. Və bəzi insanlar bu məsələni yanlış anlayır ki, deyir ki, əgər Allah subhanəhu və tealə bizə ruzini doğulmamışdan öncə yazıbsa, artıq biz heç bir əməli, heç bir səbəbi tutmağa ehtiyac yoxdur. Sahabələr Peyğəmbər s.ə.və qədərin yazıldığı haqqında dedilər ki, ya Rasulallah, bizim nə edəcəyimiz, nə ilə ruzi gələcək, haradan gələcək, necə olacağımız təqdir olunubsa, biz nəyə görə əməl edirik? Peyğəmbər s.ə.v. nə buyurdu? İ'məlu fəkullun müyəssəru limə xuluq. Əməl edin, hər kəs öz etdiyi əməlinə çatacaqdır. Və səbəb mühümdür. Və Peyğəmbər s.ə.v.in cənnətlə müjdələnən ən məşhur sahabələrindən ticarətdə yəni uğur qazanan səbəb tutaraq sahabələrindən birinin misal çəkmək istəyirik. Abdurrahman ibn Avf radiyallahu anhu cənnətlə müjdələnən 10 sahabədən biridir bildiyimiz kimi. Və Məkkədə yaşayarkən kifayət qədər imkanlara malik idi. Allah subhanahu ve teala ona ruzi vermişdi. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin əmri ilə Mədinəyə hicrət edirlər. Və gəldikdə bütün hər bir şeyini tərk edərək tam sıfır vəziyyətdə, heç nə gətirmədən əliboş şəkildə Mədinəyə gəlirlər. Və Mədinədə Peyğəmbər sallallahu aleyhi və səlləm mühacirlərlə ənsarları qardaş edir. Və Abdurrahman ibn Avfnan da Sa'd ibn Rabi'ani qardaş edir. Və Sa'd ibn Rabi'a da Mədinənin ən varlı sahabələrindən olur. Və Sa'd ibn Rabi'a Abdurrahman ibn Avf'a deyir ki, mən Mədinənin ən varlı insanlarından biriyəm. Yəni Allah subhanəhu və tealə mənə bol ruzi nəsib edib və malımın yarısını sənə bağışlayıram, sənə verirəm Allah üçün. Və Abdurrahman ibn Avf nə deyir ona onun qarşılığında? Deyir ki, Allah sənin malına da, sənin ailənə də, övladlarına da bərəkət versin. Mənə yalnız bazarın yolunu göstər. İstəyirdi ki, öz əlinin əməyi ilə qazansın. Və bilirdi ki, ən xeyirli qazanc da budur. Və gedir, heç nəsiz bazara gedir. Və gedir, alır, satır və beləliklə, Mədinənin ən varlı sahabələrindən olur. Və hətta deyir ki, elə oldu ki, və elə zənn edirdim ki, hansısa daşı qaldıracağam, altından gümüş, qızıl çıxacaq. Məsəbbür edin, Allah subhanəhu və tealə bu şəkildə onun malına, ticarətinə, onun etdiyi əmələ ən aşağı dərəcədən onu hansı məqama getirir, çıxarır. Təbii ki, Abdurrahman ibn Avf ticarət etməklə dünyasını unutmadı. Cənnətlə müjdələnən bir insan əməl etməlidir ki, elm öyrənməlidir ki və çalışmalıdır ki, cənnəti əldə etsin. Ticarətlə cənnəti qazanmadı yalnız. Təbii ki, ticarət də bir səbəb idi ki, ruzi qazansın. Və insan bütünlüyü ilə özünü dünyaya verməməlidir. Buna da diqqət etməliyik. Təbii ki, səbəbdən tutduğu kimi müəyyən şəkildə səbəbdən tutmalıdır. Onun ruzisinin miqdarı qədər. Bütün həyatını, bütün yaşamını ticarətə və yaxud da ki, bu alışa, satışa və yaxud müəyyən dünya malına verməməlidir. Çünki bunun məqsədi bu deyil. Məqsədi ən gözəli, ən dünyaya gəlişinin səbəbi nədir? Rəbbimiz Quran-ı Kərimə buyurduğu kimi, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız və yalnız mənə ibadət etmək üçün yaratdım. Və məqsədimiz təbii ki, ibadətdir. Sadəcə, bu səbəbdən də insan yapışmalıdır ki, bu səbəbi də götürməlidir ki, Allah subhanəhu və tealə ona nazil etdiyi, ona bəxş etdiyi ruzini əldə etsin. Və başqa bir ayət kəlimədə buyurur ki, وَلَا تَنْسَ نَصِيبَكَ مِنَ الدُّنْيَا Dünyadan da nəsibini unutma. Yəni, dünyadan da Allah subhanəhu və tealənin sənə ayırdığı nəsibi səbəblə, səbəblərlə tutmaqla dünyadan da nəsibini al. Və bəzən də baxırsan ki, Allah subhanəhu və tealə
bəzi qullarına çox verir. Yəni Allah Subhanahu ve Taala bəzi qullarına geniş şəkildə ruzini nəsib edir və bəzi qullarına da az bir miqdarda verir. Ancaq baxırsan ki, çalışmaları eynidir. Eyni şəkildə ikisi də çalışır. Allah Subhanahu ve Taala bəzilərinə ruzisini geniş şəkildə verir. Bəzisində isə o da Allahın hikmətindədir. Necə ki ayət kərimədə gəlir ki, "Vəlau basatallahu rizqa labaghu fil ardı." Əgər biz ruzini geniş şəkildə hər kəsə versəydik, yer üzündə fəsad yayılardı. Yəni ayət kərimə çox dəhşətlidir. Bu da Allahın hikmətlərindəndir ki, deyir, əgər biz ruzini geniş şəkildə hər kəsə versəydik, yer üzündə fəsad yayılardı. Vəlakin ayənin qarşısında nə deyib? Vəlakin yunzilu bi qadərin ma yasha. Lakin istədiyi qədər göndərir. Yəni istədiyi qula istədiyi qədər göndərir. İnnehu bi ibadihi xabiran basira. Yəni həqiqətən Allah subhanahu ve taala qullarını biləndir və görəndir. Və bu ayətdə çox böyük ibrətlər var. Təbii ki, qul bütün səbəblərdən, ruzi qazanmanın bütün səbəblərindən gözəl şəkildə tutmalıdır və Allah subhanəhu və tealə də ona yazdığı ruzini verəcəkdir. Bu ayədə gəldiyi kimi, yəni Allahın verdiyi ruziyə şükür etsin. Allah subhanəhu və tealə ona hansı şəkildə, hansı miqdarda ruzi verirsə, ona qənaət etsin və şükür etsin və özündən aşağıda olanlara baxsın. Təbii ki, sələflər daima özündən aşağıdakılara baxardılar. Baxardılar ki, o insan məndən aşağıdır. Onun halı daha pisdir və ona baxaraq şükür edərdir. Və xeyir əməllərdə isə özlərdən üstəklərə baxardılar. Üstə olanlara baxardılar ki, imanları, elmləri daha da artsın. Və sonra burada ruzi qazanmanın halal ruzini qazanmağın bir neçə səbəblərini xatırlayaq və qalanını da inşallah gələn dəstə davam edərik, ağır olmasın. Və birincisi, yəni ən əzəmətli səbəblərdən birisi də odur ki, Allah subhanəhu və tealəyə nimətlərinə görə şükür etmək. Təbii ki, şükür hər zaman qula vacibdir. Və Allah subhanəhu və tealənin verdiyi hər bir neymətinə görə insan şükür etməsi vacibdir. Çünki Rəbbimiz buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِي لَشَدِيدٌ Əgər şükür etsəniz, artıraram. Sizə olan ruzimi artıraram. وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِي لَشَدِيدٌ Əgər küfr etsəniz, üz döndərsəniz, həqiqətən mənim əzabım çox şiddətlidir. Və İbn Qayyim rahimehullah Mədarici Səlikin kitabında şükr etmənin 5 dənə, yəni qulun şükr etməsinin 5 dənə qaydasını gətirir. Deyir ki, "Əş-şükru məbniyyun alə xamsi qavaid." Şükür deyir, Allaha şükr etmək 5 dənə qayda üzərində cəm olmuşdur. Birincisi, Rəbbinə qarşı insanın şükr etdiyi vaxt zəlil olması. İkincisi, Rəbbini sevməsi. Üçüncüsü, Rəbbinin neymətlərini etiraf etməsi, xatırlaması. Çünki insan neymətləri xatırladıqca ona şükrü də artır. Dördüncüsü, وَالثَّنَاءُهُ بِهَا Yəni, Allah subhanəhu və tealəyə həmd-i sənayə etməsi. Beşincisi isə, وَلَا يَسْتَعْمِلُهَا فِي مَا يَقْرَى Allahın verdiyi bu neymətləri Allahın istəmədiyi yollar üçün xərcləməməsi. Yəni, Rəbbinin razılığı olmayan yerlərə onu xərcləməsi artıq bu şərtlərdən çıxır. Və deyir ki, kim bu şərtlərdən birini əksildərsə, artıq Rəbbinə olan şükrünü azaltmış olar. Çünki bu çox mühüm şərtlərdir ki, çox mühüm qaydalardır ki, bu 5 qayda ilə insan öz nəfsini islah edə bilər. Tətbiq etsə. Sonra bunlardan ruzini əldə etməyin
bir əsas yollarından birisi də istiğfardır. Allahdan bağışlanma istəmək. İstiğfar etmək. Çünki Peyğəmbər s.ə.v. buyurur ki, İnnəl əbdə lə yəhrumur rizqa bidən bin musibuhu. Həqiqətən qul Allahın ona verdiyi ruzinin həqiqətən günah Allahın ona verdiyi ruzinin qarşısını alır. Yəni, günah səbəbi ilə gələcəyi ruzidən məhrum olur, hədisdə gəlir. Və bununla da gələk insan daimi istiğfar etsin. Və Peyğəmbər s.ə.v. buyurur ki, mən gündə 70 dəfə, bəzi rəvayətlərdə 100 dəfə Allahdan bağışlanma istəyirəm. Halbuki Peyğəmbər sallallahu aleyhi və səlləm bütün günahları bağışlandığı halda bu qədər Rəbbindən bağışlanma istəyir. Və insan hər daim, hər gün, çünki hər bir Adəm övladı xətakardır, necə ki, hədisdə gəlir, Kullu bəni Ədəmə xatta, hər bir Adəm övladı xətakardır və sonra buyurur ki, Və xayrul xattainə təvvəbin və tövbə edən, günah edənlərin ən xeyirlisi kimlərdir? Tövbə edənlər. Və biz də çalışaq ki, hər gün tövbə edək ki, Rəbbimiz günahlarımızı bağışlasın hər şeydən öncə və bizə gələcək ruzinin qarşısı alınmasın. Bunun səbəbi ilə. Və Hasanul Basri rahiməhullah bu babda bu, gözəl bir, onun bir misalı var. Bir gün Hasanul Basri rahiməhullah dərs keçərkən insanlardan birisi sual verir ki, ona ruzinin azlığından şikayət edir. Allah subhanəhu və tealənin ona ruzinin yəni az şəkildə gəlməsindən, az verilməsindən şikayət edir. Və Hasanul Basri ona nə buyurur? Bir istiğfar et, Allahdan bağışlanma istə. Və başqa birisi şikayət edir ki, Yə Əbə Səidin, ödüullaha ən yərzuqanil vələd. Allah deyir ki, ey Əbə Səid, Allahdan mənə dua et ki, mənə övlad nəsib etsin. Və Hasanul Basri ona buyurur ki, Allahdan bağışlanma istə. Və sonra başqa birisi bostanlarının, əkinlərinin xurması haqqında şikayət edir. Və Hasanul Basri yenə də deyir ki, Allahdan bağışlanma istə. Və məclisdə olanlardan birisi, bir insan deyir ki, ey imam, nəyə görə bunların hər birisinə yalnız bağışlanmağı tövsiyə etdin? Və deyir ki, Allah subhanəhu və tealə Qur'an-ı Kerimdə buyurur ki, فَقُلْتُ اسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا Rəbbinizdən bağışlanma istəyin, çünki O bağışlayandır. Və sonra nə deyir? يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا O, sizə göydən bol yağış göndərər. Və artıq gələn sualların cavabı burada gəlir. İnsan şikayət edirdi bostanından, quraqlıqdan şikayət edirdi. Və Hasanul Basri də ona istiğfarı, tövbə etməyi tövsiyə etdi. Sonra buyurur ki, وَيُمْدِدْكُمْ بِأَمْوَالٍ وَبَن۪ينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ أَنْهَارًا O sizə, Allah subhanəhu və teala sizə mal, dövlət, oğul, uşaq əta edər. Sizin üçün bağlar yaradar və çaylar axıdar. Bunlar hamısı övladın verilməsi, ruzinin, bərəkətin, yağışın enməsi, hamısı Allahdan bağışlanma istəməsi ilə. Necə ki, ayət kərimədə gəldi. Və istiğfar etmək çox mühümdür ki, ruzi babında insanın ruzisinə onun çox böyük əhəmiyyəti var. Necə ki, hədisdə gəldi ki, ruzinin qarşısını etdiyi günah alır. Allah subhanəhu və teala bizləri günahlarımıza görə məhrum olunanlardan etməsin. Allah subhanəhu və teala bizləri eşidib faydalanlardan etsin. Amin. Allah subhanəhu və teala bizləri dinimizdə sabit etsin. Amin. Və sallallahu və səlləmə alə nəbiyyina Muhammed.